Məhəbbət iksiri 3-cü bölmə 2-ci fəsil. Ruhi mənəvi tərbiyənin əsası. Fəlah, yəni qurtuluş, həqiqətdə bütün insani kamalları əhatə edən bir kəlmədir. Quran nəzərindən bu məqama çatmağın yolu nəfsin saflaşdırılması və mənəvi tərəqqidən ibarətdir. Allah Teala Qurani-Kərimdə təkrar andılardan sonra təkid eləyərək buyurur: yəni öz nəfsini paklayıb aludəliklərindən təmizləyənlər fəlaha, qurtuluşa çatmışlar. Şəms surəsi 9-cu ayə. Bütün ilahi peyğəmbərlərin Allah tərəfindən insanları hidayət eləmək üçün gətirdikləri şeylər fəlahın və insanın daxilində olan yüksək istedadların çiçəklənməsinin müqəddiməsidir. Nəfsin saflaşdırılmasında əsas məsələ bundan ibarətdir ki, insan bu işin hardan başlayıb necə yerinə yetirəcəyini bilsin. İlahi peyğəmbərlərin nəzərində nəfsin saflaşdırılmasının əsası və bu yolda götürülən ilkin addım tövhiddən ibarətdir. Buna görə də bütün ilahi peyğəmbərlərin bəşəriyyət üçün gətirdikləri ilkin kəlam La ilahə illallah kəlməsindən ibarətdir. Biz səndən qabaq hər peyğəmbəri göndərmişiksə, ona belə vəhy eləmişik ki, məndən başqa heç bir məbud yoxdur. Belə isə mənə ibadət eləyin. Ənbiya surəsi 25-ci ayə. Peyğəmbər Əkrəmin salavatullahın da insanlara xitabən bəyan elədiyi ilkin söz bundan ibarət idi. Ey insanlar, La ilahə illallah deyin ki, qurtuluşa çatasınız. Digər tərəfdən təkcə tövhid kəlməsini demək kifayət deyil. İnsanın mənəvi saflaşmasına, ruhi tərəqqisinə və fəlaha nail olmasına səbəb olan, eləcə də insani kamalları çiçəkləndirən şey tövhidin həqiqəti və insanın həqiqi mənada tövhidçi olmasıdır. İnsanın tövhidin həqiqətinə tam və kamil mənada çatmasının əlaməti bundan ibarətdir ki, ilahi mələklərlə eyni səviyyədə və Allahın huzurunda Haqq Təalanın yeganəliyinə şəhadət versin. Allah, mələklər və elm sahibləri şəhadət verirlər ki, Allahdan başqa heç bir məbudu yoxdur. Ali İmran surəsi 18-ci ayə. Şeyxin şagirdlərindən biri onun barəsində belə deyir: Allah ona rəhmət eləsin. Bütün səy və çalışmaları La ilahə illallah kəlməsini dərk eləmək, bütün danışıqları bu pak kəlmənin həqiqətinə çatmaq üçün sərf olunurdu. Başqa birisi deyir, şeyx bu sahədə mütəxəssis idi. Var gücü ilə çalışırdı ki, özünün əldə elədiyi həqiqəti başqalarına da ötürə bilsin. Şagirdlərini şühud-i tövhid məqamına çatdırsın. Şeyx buyururdu, mənəvi yüksəlişin və ruhi saflaşdırmanın əsası tövhiddən ibarətdir. Hər kəs bir ev tikmək istəsə, əvvəlcə onun təməlini möhkəmləndirməlidir. Əgər təməli möhkəm və əsaslı olmazsa, o binanın möhkəm olacağına arxayın olmaq olmaz. Allah yolunun davamçıları da öz yollarını tövhiddən başlamalıdırlar. Bütün peyğəmbərlərin ilkin sözü La ilahə illallah kəlməsi olmuşdur. İnsan tövhidin həqiqətini dərk eləməyincə, öz vücuduna Allahdan başqa heç bir şeyin təsirli olmadığına inanmayınca və Allah Teala'nın müqəddəs zatından başqa hər bir şeyin fani olduğuna əqidə bəsləməyincə, insani kamallara çata bilməz. Tövhid kəlməsini dərk eləməklə insan bütün varlığı ilə Allaha diqqət yetirəcəkdir. Həmçinin buyururdu, əgər Allahın səni çağırmasını istəyirsənsə, müəyyən qədər mərifət qazanıb Allahla müamilə elə. La ilahə illallah deyərkən sözünüzdə doğrusu olmalısınız. İnsan yalançı məbudları kənara qoymayınca, həqiqi mənada müvəhhid, yəni tövhidçi və la ilahə illallah kəlməsini deyərkən düz danışan ola bilməz. İlah dedikdə insanın qəlbini ofsunlayan hər bir şey nəzərdə tutulur. İnsanın qəlbini ovlayan hər bir şey o şəxsin məbudu sayılır. La ilahə illallah deyəndə biz Allaha heyran olmalıyıq. Bütün Quran La ilahə illallah kəlməsinə qayıdır. İnsan elə bir yerə çatmalıdır ki, qəlbində bu kəlmədən başqa heç nə həkk olunmasın. Allahdan başqa hər şey aradan götürülsün. İnsan tövhid ağacına bənzəyir ki, onun meyvəsi ilahi sifətlərin insanda zuhur olmasıdır. O ağac bu səməri gətirməyincə kamil deyildir. İnsanın kamal həddi Allaha qovuşmaqla nəticələnir. Yəni, o Allah Teala'nın sifətlərinin zahir olduğu yerə çevrilir. Çalışın, ilahi sifətlər sizdə canlansın. O kərimdir, siz də kərim olun. O rəhm eləyəndir, siz də rəhm eləyən olun. O eybləri gizlədəndir, siz də eybləri gizlədin. İnsanın dərdinə dəyən şeylər ilahi sifətlərdir. Yerdə qalan heç bir şey insanın dərdinə dərman eləməz, hətta ismi əzəm də. Əgər tövhiddə qərq olsan, hər an Haqq Teala'nın mərhəmətlərindən bəhrələnəcəksən.
hər an yeni mərhəmətlər vücudunu bürüyəcək. Şirkdən uzaq olmaq. İnsanın şirki öz qəlbindən, ruhundan təmizləməsi tövhidin həqiqətinə çatmaqda ilkin addımlardandır. Buna görə də tövhidin əsl şüarında, yəni la ilahə illallahda yalançı məbudların inkar olunması həqiqi Allahın isbat edilməsindən öncə gəlir. İndi görək şirk nədən ibarətdir və müşrik kimdir? Görəsən şirk sadəcə cansız əşyaların Allah olmasına inanmaqdırmı? Və müşriklər də yalnız cansız bütlərə etiqad bəsləyirdilər? Yoxsa məsələ tamamilə başqa cürdür? Tövhid müqabilində şirk dedikdə xəyali qüvvələrə etiqad bəsləmək, onların varlıq aləmində təsir göstərməsinə inanmaq və həqiqi təsir eləyən qüvvə, yəni Allah Teala'nın qarşısında bu etiqadlara malik olmaqdır. Müvəhhid varlıq aləmində Allahdan başqa heç bir şeyi təsirli bilmir. Ondan başqa heç bir şeyə pərəstiş eləmir, nə cansız, nə də canlı bütlərə etiqad bəsləyir. Müşrik o kəsə deyilir ki, yeganə Allahdan başqa nə isə bir şeyi varlıq aləmində təsirli bilir, ondan başqasına itaət eləyir. Bəzən cansız varlıqlara, bəzən zorakılıqlara itaət eləyir, bəzən də nəfsani istəklərinə tabi olur, bəzi vaxtlar isə hər üçünə tabi olur. İslam nəzərində qeyd olunan şirkin hər üç növü məzəmmət olunub. Tövhidin həqiqətinə çatmaq üçün mütləq mənada olan şirkdən uzaqlaşmaq lazımdır. Diqqət yetirilməli mühüm məsələ bundan ibarətdir ki, şirkin növlərinin ən təhlükəlisi üçüncü mənada olan şirk, yəni həvai nəfsin istəklərinə tabi olmaqdır. Bu qəbildən olan şirk əqli və qəlbi mərifətin maneələrini, mənşəyi birinci və ikinci mənayı olan şirkin başlanğıcıdır. O kəsi görmədinmi ki, öz həvai nəfsini özünə məbud qərar vermişdir. Allah Teala onu bildiyi halda azğınlığa saldı, qulağına, qəlbinə mühür vurdu. Bəs Allahdan sonra kim onu hidayət eləyə bilər? Ayılmaq istəmirsinizmi? Casiyə surəsi 23-cü ayə. Buna əsasən şeyx nəfs bütünü tövhidin ən təhlükəli bir bəlası hesab eləyərək buyururdu. Kəlamın əsas məğzi o böyük büt ətrafındadır ki, sənin qəlbinə yatırmışdır. İmam Xümeyni də bu barədə belə buyurur. Bütlərin anası sizin nəfsinizdən ibarət olan bütdür. Nə qədər ki, bu böyük büt və güclü şeytan aradan qaldırılmayıb, Allah Teala'ya doğru bir yol yoxdur. Nə qədər də çətindir ki, bu büt sına və bu şeytan ram və müti ola. Əgər insan bu böyük bütlə mübarizədə qalib gəlsə, ən böyük qələbələrə nail olar. Nəfsinlə mübarizəyə qalx. O dövrün məşhur güləşçilərindən biri olan Əskər Pəhləvan belə nəql eləyir. Bir gün məni şeyxin yanına apardılar. O mənim biləyimə əl vurub buyurdu, əgər çox güclü pəhləvansansa, öz nəfsindən güləş. Həqiqətdə nəfs bütünün sındırılması, şirkin aradan qaldırılıb həqiqi tövhid məqamına çatmaq üçün birinci və axırıncı məsələdir. Bəlkə də bu məna Allaha çatmaqda ən yaxın yol ola bilər ki, Əbu Həmzə Somali İmam Zeynulabidin əleyhissalamın dilindən belə nəql eləyir. İlahi, sənə tərəf gələn yolçuların yolu çox yaxındır. Zahirən cənab şeyx məhz bu məsələni Sərdar Kabuli kimi böyük bir şəxsiyyətə xatırlatmaq üçün Kermanşaha səfər eləmişdi. Bir incə məsələni demək üçün səfər. Ayətullah Fehri mərhum Hacı Qulam Qudsidən nəql eləyir. Günlərin bir günündə şeyx mənə dedi, Kermanşaha, Sərdar Kabulinin evinə getmək lazımdır. Biz onun evinə gedib oturduq. Mən şeyxi təqdim elədim. Bir müddət araya sükut çöktü. Mərhum Sərdar Kabuli buyurdu, Cənab şeyx, bir şey buyurun, biz də istifadə eləyək. Şeyx buyurdu, Allahın fəzl və mərhəmətinə etimad eləməyib, yalnız öz kəsb elədikləri məlumatlarına etimad eləyən bir şəxsə nə deyə bilərəm? Mərhum Sərdar Kabuli sakit oturmuşdu. Bir neçə an keçdi. Əmmaməsini başından götürüb və stolun üstünə qoydu. Başını o qədər divara çırpdı ki, mən onun halına yandım. Qarşısını almaq istədikdə şeyx mənə mane olub dedi, mən gəlmişəm ki, elə bu sözü ona deyib qaydam. 1000 dəfə istiğfar elə. Şeyxin övladlarından biri belə nəql eləyir. Hindistandan Hacı Məhəmməd adlı bir nəfər hər il İrana gəlir və bir ay burada qalırdı. Məşəd yolunda namaz qılmaq üçün qatardan enir və bir yuşədə namazı qılmağa başlayır. Qatar hərəkət edən zaman dostları nə qədər qatara min, qatar yola düşür deyə fəryad eləsələr də onlara etina eləmir və özünün ruhi qüdrəti ilə qatarı yarım saat hərəkətdən saxlayır. Məşəddən qayıdıb şeyxin huzuruna gəldikdə şeyx ona deyir, 1000 dəfə istiğfar elə. O deyir, nə üçün? Şeyx buyurur, xəta bir iş görmüsən.
Dedi, hansı xəta? İmam Rıza əleyhissalamın ziyarətinə getdim, sizə də dua elədim. Şeyx buyurur, qatarı orada saxladın. Demək istədin ki, mən idim ki, gördünmü şeytan səni aldatdı? Sənin haqqın yox idi ki, belə bir iş görəsən. Şəxsiyyətə pərəstiş və şirk. Tövhidlə şirkin sərhədləri o qədər nazik, zərif və məxfidir ki, adi gözlər onu ayırd eləyə bilməzlər. Həzrət Peyğəmbər salavatullahdan nəql olunan hədis belə buyurur. Həqiqətən şirk zülmətli gecədə qara daşın üstündə gedən qarışqanın yol getməsindən daha gizlindir. Yalnız Allah dərgahında böyük məqamlara malik olan bəsirət sahibləri gizlin şirk sərhədlərini ayırd eləyə bilər və onun barəsində xəbərdarlıq verə bilərlər. Şəxsiyyətə pərəstiş hiss olunmayan şirkin məxfi növlərindən biridir ki, çoxları buna giriftar olurlar. Şəxsiyyət nə qədər ilahi və böyük olsa belə ona diqqət yetirilməsi, əmrlərinə itaat olunması, Allahın razılığı üçün olmasa bu iş şirk sayılır. Buna görə də şeyx buyurardı, əgər mənim xatirimə mənim yanıma gəlirsənsə, uduzmusan. Atan sənin üçün büt olmasın. Hüccətül-İslam Seyyid Məhəmməd Əli Milani şeyxin onun atası ilə görüşünü belə bəyan eləyir. Mərhum Şeyx Rəcəbəli Xəyyatın nəfsini günahlardan saxlamaq və Allah dərgahında günah eləməmək səbəbilə bəsirət gözü açılmışdı. Bu ilahi şəxsiyyət müridlərindən bir çoxunu ixlas, Allaha eşq istiqamətində tərbiyə eləyə bilmişdi. O atamı çox istəyirdi. Mən də əvvəlcədən onu tanıdığım üçün tez-tez hüzuruna gedir və bəzi vaxtlar ayə və rəvayət zikr eləyən məclislərində iştirak eləyib, onun möcüzələrindən istifadə eləyirdim. Bir dəfə Məşədə ziyarət üçün getdim. Yuxarı xiyabanda yerləşən Bəstin yanındakı Tuz otelində otaq götürdük. Mərhum atam onu nahar yeməyinə dəvət elədi. Şeyx Rəcəbəli bizim mənzilə gəldi. Atam da onu görüb çox sevindi. Gün batana qədər bir-biriləri ilə söhbət elədilər. Mərhum şeyx həmin məclisdə mənə üz tutub dedi, ehtiyatlı ol, atan sənin üçün bütə çevrilməsin. Atama isə belə dedi, ehtiyatlı olun, oğlunuz sizin üçün giriftarçılığa və əzab-əziyyətə səbəb olmasın. Mənim zehnimdən keçdi ki, görəsən, insan həm dünyanı, həm də axirəti əldə eləyə bilərmi? Cənab şeyx heç bir müqəddimə olmadan mənə üz tutub buyurdu, bu duanı çox oxu. Rəbbənə atina fid-dünya həsənətən və fil-axirəti həsənətən. Pərverdigara, həm bu dünyada, həm də axirətdə bizə həsənə nəsib eylə. Onunla birlikdə otelə qayıtdıq. Oteldə Heydər Ağa Möcüzə şeir divanının müəllifi Cənab Şeyxin qarşısına çıxdı və nahar yemək üçün dəvət elədi. Şeyx əvvəlcə qəbul eləmədi, lakin çoxlu israr elədikdən sonra razı oldu. Sonra Heydər Ağa atamın qarşısına gəldi və onu da dəvət elədi. Nəhayət atamla birlikdə Heydər Ağa Möcüzənin evinə getdik. Cənab Şeyx Rəcəbəli özünün 2 səfər yoldaşı ilə orada idi. Həmin gün batana qədər söhbət davam elədi. Tövhidin həqiqətinə çatmağın yolu. İndi əsaslı sual bundan ibarətdir ki, insan özünü şirkdən necə təmizləyə bilər? Nəfs bütünü sındırmaqla aşikar, məxfi şirkin kökünü öz vücudundan necə quruda bilər və nəhayət tövhid zülavını əldə eləyə bilər? Cənab Şeyxin cavabı belə idi. Mənim nəzərimə görə əgər bir şəxs nizat yolunu tapmaq, həqiqi kamala yetişmək və tövhidin mənasından bəhrələnmək istəsə, gərək 4 şeyə əl atsın. 1. Özünü daim Allahın huzurunda hiss eləsin. 2. Əhl-i Beyt əleyhissalamı təvəssül eləsin. 3. Gecələr ahnalə eləsin və 4. Allahın bəndələrinə ehsan eləsin. Şeyxin bu barədə olan nəzərləri sonraki fəsillərdə bəyan olunacaqdır.